Prokurorluq orqanları əməkdaşları növbəti ağac əkmə kampaniyası keçirib. Dövlət başçısının ətraf mühitin mühafizəsinə, yeni yaşınlıq sahələrinin salınmasına yönələn ekoloji siyasətinə, ekoloji mühitin, xüsusilə yaşınlıqların mühafizəsi ilə bağlı tapşırıq və tövsiyələrinə, həmçinin yaranmış ənənəyə uyğun olaraq yaşınlıq sahələrinin artırılması, ağac əkənilinin təşviqi məqsədi ilə bu gün Baş Prokurorluğun və Ekologiya və Təbiət Sərvətlər Nazirliyinin birgə təşəbbüsü ilə növbəti ağac əkmə kampaniyası keçirilib. Əməkdaşların fəaliyyəliyi elə müşahedə olunan tədbirdə Zıq dairəsi Heydər Əliyev adına Beynəlxalq Hava Limanı avtomobil yolunun kənarında minlərdən artıq həmşəyaşıl ağac tüngəyəkilib. Eyni zamanda həmin ərazidə ötən illərdə əkilmiş ağaclara aqrotexniki qulluq göstərilib. Əkilən ağacların dibinə müminbit torpaq və mineral gübrə verilib. Ağac əkmə aksiyalarının gələcəkdə də davam etdirilməsi nəzərdə tutulur.